Və start fitini səsləndi, qarşılaşma başladı. Bu komandalar arasında qruptakı ilk maç Lüksemburg millisinin 2-1 hesablı qələbəsi ilə yekunlaşmışdı. Millimizin bu səfər maçı işte yaxşı başlamamışdı, rəqibin ciddi təzyiqi ilə başlamışdı, xatırlayırsınızsa Qarayev. Burada rəqibin təzyiqi və topu ələ keçirdi Lüksemburg futbolçuları, təhlükəli ola bilər. Zərbə imkanı var, zərbə və burada Şahruddin üçün rahat top idi. Bu qarşılaşmalar çərçivəsində məqsədi Lüksemburg'a qarşı oyunda meydanda olmuşdu. Emreli'dən futbolcu zərbə və top qapıdan az fərqli aralı keçir. İşarə verilir, yenidən Til və Sinani'ni görürük. Bu dəfə də Sinani birbaşa qapını yoxladı və dürəkdən qaydırdı. Onlar rahatlar çünki əksər onlarda uzaqlaşdırılan topu yenidən götürürlər və ikinci, üçüncü templə hücumlara davam edirlər. Sinani göndərir cərimə meydançısına, Şahruddin çıxdı. Top kanımıza doğru gedə bilərdi, amma bayraq qaldı burada. Lüksemburg təhlükəli əks hücuma çıxa bilər. Til mərkəzlə irəliləyir. Til özü gedir, yoxlaya bilər. Tilin zərbəsi bilər. Top qapıdan aralı keçir, qapıdan zərbə. Diqqətlər indi meydan mərkəzinə və ikinci hissə başladı. Asma gəlir cərimə meydançısına, Bəhlul uzaqlaşdırır. Zərbə saxlamadan Yans göndərir cərimə meydançısına, Maksim uzaqlaşdırır. Til qarşılayır, yoxlayır saxlamadan və Şahruddin. Ona qarşı Yans, Ramil Şeydayev dəstək gəldi Azərdən, Azərə ötürüldü top, Azər salamından yerlə. İsə qonaqlar hücumdadır. Barreiro sağ cinaha. Top ötürülür. Pinto'ya doğru. Mahir'in müdafiəsi yaxşı olmadı. Top qapıdan keçir. Sol cinaha davam edir Lüksemburg. Gelson. Rodriguez ötürməsi qapı qarşısına. Zərbə 2-0. Emin Mahmudov künc nöqtəsində ötürməsini edir. Başla zərbə. Və top qapıdan keçir. Hesab arasında fərq azalır. Azər Salahlı fərqlənir. Bu hücumun ərsəyə gəlməsində, bu kornerin qazanılmasında elə pay sahiblərindən biri Azər Salahlı idi. Qollardan birinin əvəzini çıxır. Baxırıq təkrara. Burada son topunu şübhəli, səhv etmirəmsə Azərdən oldu. İndi daha yaxın rapursdan görəcək. Bəli. Başla zərbə və bilyard dəqiqliyi ilə topu Rodriguez'in ayakları arasından geçirdi. Bak böyle bir golla. Til. Martins. Taban ötürmesi. Rodriguez yokluyor. Lüksemburg millisinin bu maçta yəqin ki son hücumunu izləyirik. Rodriguez. Ve bununla da maçın final fiti seslenir.